İdman Xəbər davam edir. Zəfər günü ərəfəsində bir sıra idman növləri üzrə müxtəlif yarışlar təşkil olunur. Belə turnirlərdən biri veteran şahmatçılar arasında keçirilir. İdman tədbirində 400-ə yaxın iştirakçı mübarizə aparır. Dövlət Sosial Müdafiə Fondunun təşkilatçılığı ilə təqaüdçü şahmatçılar arasında zəfər turniri keçirilir. Yarışın Bakı mərhələsində təsnifat oyunlarına start verilib. Turnir üzrə ümumilikdə 400-ə yaxın veteran şahmatçı mübarizə aparır. İdman tədbirinin təşkilində əsas məqsəd təqaüdçülərin asudə vaxtlarının səmərəli təşkili və şahmatın kütləviliyinə nail olmaqdır. Bu mərhələdə Bakı və Sumqayıt, eləcə də Abşeron və Xızı rayonlarından olan pensiyaçılar final mərhələsində vəsiqə qazanmaq üçün şahmat masaları arxasında gərgin şəkildə mübarizə aparır. Nəzərinizə çatdırım ki, seçim mərhələsinin qalibi final mərhələsinə vəsiqə qazanır. Respublikanın bütün digər regionlarında artıq finalçılar bəllidir. Xatırlatmaq istərdim ki, sentyabrın 19-undan başlanan zəfər turnirinin qeydiyyatı oktyabrın 19-unda yekunlaşıb. Yarış iştirakçıları bu turnirdə mübarizə apardıqları üçün məmnunluq duyurlar. Biz təqaüdçülər də istəyirik ki, bu zəfər bayramında bizim də heç olmaz səsimiz gəlsin, necə deyərlər, bu ən əziz gündə bütün bayramlarımız olub, ancaq bunun kimi bayramımız olmayıb. Yəni, zəfər bayramından yaxşı bayram mən belə bir təsəvvür edə bilmirəm. Qeydiyyat alırlar məni, ürəyim asıldı ki, bayram qabağı, belə zəfər bayram qabağı, belə bir yarış keçirilir. Qeyd edək ki, yarışın final mərhələsi zəfər günü ərəfəsində keçiriləcək.